Bu kimin qəbridir bu? Mehdiqulu xanımdır. Mehdiqulu xanım. Mehdiqulu, ona İbrahim xanımdır. İbrahim xanım. Ona Sarcalı xanımdır. Sarcalı xanım. Sarcalı xanımdır. Onun arxasında Pərə xanım, deyə o axırdı var. Pərə xanım da qəbri deyirdi baba. Pərə xanım qəbri də, deyə onun arxası var. Hə. Pərə xanım. Burada da yenə nəsə var, məqbərə var. Baba üstünü seçiblər. Deyə bu, deyə baba, baba yaxındakı burada. Yaxındakı Sarcalıdır. Sarcalı. Bəs bu? Bu İbrahim xanımdır. İbrahim xanımdır baba. Hə. Bak ora Karakhan. Deyə qəbirlərimiz bak. Bizi indi sizə min illik qəbirlərimizin qəbirdaşlarımızı göstərəcəm. Mən buradakı. Min illik qəbirdaşlarımız. Bak bu da tarix. Bak budur. Bak bizim min illik. 1500 illik qəbirdaşlarımızdır. Mən həyatım budur. Baxın. Bak budur. Dünya baxsın buna. Bak bizim torpaqlar min illik bunu tariximiz bidir. Bu şeyden, papravetten, kızıl çengereden. Bak, bak oradan cennetimizin ulduzu, kabrimizin üstünde. Bakın bizim taşlar. Hatta burada Mısır şeyler de var, işareler de var kabir taşlarımız üstünde. Orada da eski elifbamızdan yazılan.